Bakıda satıcının yatmasından istifadə edərək kassadan uğurluq edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Suraxanı rayonu Qaraçuxur qəsəbəsində yerləşən marketlərdən birindən uğurluq edilib. Naməlum şəxs marketə daxil olub, satıcının yatmasından istifadə edərək kassada olan pulları uğurlayıb və daha sonra hadisə yerindən yayınıb. Uğurluq edən şəxsin mağazaya daxil olması və kassadan uğurluq etməsi obyektin təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Hadisəni törətməkdə şübhəli bilinən paytaxt sakini, əvvəllər məhkum olunmuş Nadir Babayev saxlanılıb. O ifadəsində törətdiyi uğurluq hadisəsini etiraf edib. Səhər gəlir, gördüm, satıcı yatır. Satıcının yatmağını dəqiq yoxlamaq üçün əlimlə yoxladım. Gördüm, həqiqətən yatır. Pulu uğurladım. Faktla bağlı Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsində araşdırmalar davam etdirilir.